Maraqlı odur ki, bu hadisə səhv eləməmişəm noyabrın 3-ü olub. Amma bu hadisə haqqında rəsmi məlumat dünən verildi və dünən bu adam istefaya göndərildi. Arxasınca da prorektorlar, bütün müavinləri istefaya göndərdi. Hətta hüquq fakültəsinin dekanın həbsi məsələsi ortaya çıxdı, amma indi həmən hüquq fakültəsinin dekanı təqdim edir ki, yalandır mən yerindən və s. Görünür ki, bu hakimiyyət daxili klanlar arasında mübarizənin təzahürüdür. Amma Məhərrəmov bu içki məsələsi, yəni alkoqol məsələsi, görünür yəni ki, noyabr 3 olan hadisə niyə indi, dünən ancaq belə deyək, rəsmi məlumat verildi və Abid Məhərrəmov istefaya göndərildi. Yəni görünür, abi, bu araşdırıldı, ciddi şəkildə araşdırıldı. Sonra artıq bütün faktlar ortaya qoyulandan sonra, həqiqətən də ondan sonra Abid Məhərrəmovun belə deyək, qələmi qırıldı. Deməli, hadisə baş verib. Burada əsas məsələ odur ki, bu adamın çaxır biznesi, oğlu çoxdan da çaxır biznesindən. Onun oğlu 16-cı ildən səfirdir İspaniyada və ondan çaxır biznesindən məşğuldur. Azərbaycan çaxırlarını İspaniya, hətta bu prezentasiyası da olmuşdu, olmuşdu oğlu Azərbaycan çaxırlarını İspaniya və Azərtac belə bu prezentasiyanı yaymışdı. Yəni bu Azərbaycan çaxırının Avropada, İspaniyada belə deyək, təqdimatı və s. Alkoqol məsələsində də içib nə olub, nə olmayıb. Məncə bu məsələni də indi, yəni ki, bu qədər dərinliyə getməzdi. Burada bir məsələ var, abi, məlumatlara görə. Yəni deyib ki, mən istəsəm qaldıraram bir gündə o universiteti, yəni hər şey bitər. Yəni bu yönə bir açıqlama gedir və mən hətta gözləyirəm, əgər o sözü deyibsə, bu yaxınlarda ona cinayət işləsin. Çünki bu çox ciddi Yəni həbs olunabiləcəyini də düşünürsün. Bəli, əgər o sözü deyibsə, haçar bir söz. O səhv olunmamalıdır, amma görüldüyü kimi adamın ciddi səhv olub ki, artıq belə üstünə hoş. Belə deyək ki, hakimiyyətdə bir çox klanların belə deyək, adı çəkilir, nazirlərin, belə deyək, yüksək çəkilir və s. və ilahi soyadlar var, yəni bilindiyi kimi, məsəl üçün Əliyevlərin, Paşayevlərin, Mehdiyevlərin, Heydərovların, Bəylərovların, çox belə adlar çəkilir. Amma görünən odur ki, hakimiyyət içində yeni qüvvələrlə və köhnə qüvvələr arasında savaş gedir, ciddi savaş gedir. Görünən hakimiyyət də yeniləşməyə doğru getmək istəyənlər, bu yeni gənc nazirlərin təyinatı və s. Mən bunu belə deyək, soyadların yox, belə deyək, hakimiyyət daxili yeni və köhnə çevrənin qarşıdurması kimi baxdı. Hələlik millətin və xalqın xeyrinə bir islahat görmürük. Belə hakimiyyət daxilində dəyişikliklər gedir, dəngələr dəyişir. Amma xalqın millətinə bir burada bir xeyrini görmürük. Bunun olması üçün gərək ölkədə ciddi demokratik islahatlar olmalıdır, siyasi, iqtisadi islahatlar olmalıdır, insanların sosial rifahı dəyişilməlidir. Yəni bu olan halda artıq biz hansısa bir xalqın bu xeyrindən danışa bilərik, amma hələlik bu yox. Bu Abid Məhərrəmov hadisəsində əsas səbəbkar tərəflərdən biri də onun oğludur. Bəs onun oğlunu gələcəkdə hansı belə deyək, qərarlar gözləyə bilər? Belə deyək, atası əgər yenə deyirəm, o haçar sözü deyirsə, o universitet təlimləri istəsən bağlayaram və məsələ bitər. Nə oğlu, nə nəsli, heç bir Azərbaycanda artıq gələcəyi yox, siyasi baxımdan. Nə vaxta qədər bu hakimiyyət var, təbii. Ondan sonra deyə bilməm, yəqin ondan sonra da artıq. Bəs onların bağışlanması sizcə realdır bugünkü gündə? O sözdən sonra inanmıram, əgər o sözü ilə haçar sözü deyibsə, onu bağışlasın. Bağışlanmayan bir sözdür.